Xəbər verdiyimiz kimi, ötən gün Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan sərhədçisi əsgər Fərzəliyev Fərzalı Əli Mövsümoğlu şəhid olub. Fərzəliyev Ucar rayonunun Alpı kəndində anadan olub. 2018-ci ilin oktyabr ayında hərbi xidmətə çağrılıb. O, bu ilin aprel ayında hərbi xidməti başa vuracaqdı. Azvision azı məlumatına görə, şəhid əsgərimiz bugün doğulduğu kənddə torpağa tapşırılacaq. Şəhidin bir bacısı və bir qardaşı var. Evin son beşiyi olan Fərzəliyev nişanlı olub.